Avqust ayında filmin ilk versiyasının təbii ki daxili baxışına görmək iqtidarında olacaq və ekran işini noyabrın 8-nə kimi bitirməyi nəzərdə almışıq bir qələbə gününə görə və Gəncədə Tərtər və Bakıda və İstanbulda filmin ilk baxışlarını keçirmək istəyirik. Filmin cəmi 25 min manat büdcəsi var. Çox böyük büdcədir. 25 min manat. Bəli, rəsmi siz Mədəniyyət Nazirliyinin səhifəsinə daxil ola bilərsiniz. Bu filmin 25 min manat büdcəsi olduğunu da siz rəsmən orada görəsiniz. Çünki artıq filmlər qalib gəlməmişdən öncə filmin büdcələri ora yazılmışdı. Yəni qalib gəlsiz bax bu qədər pul nəzərdə tutulubdu. Bax yəni böyük bir summa deyil, məbləğ deyil. Yəni bunu da siz də təsdiqləyirsiniz. Yəni bu qədər.